Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Şəmkir rayonunda gənc musiqiçi qəfil vəfat edib. Rayonun Mahmudlu kənd sakini 1989-cu il təvəllüdlü Muxtar Nizami oğlu Abdullayev fevralın 10-una keçən gecə ürək tutmadan dünyasını dəyişib. Bildirilib ki, Şəmkirdə fəaliyyət göstərən musiqi ansamblunun nağaratçısı olan Muxtar həmin gecə toydan evə gəlib və az sonra vəziyyəti ağırlaşıb. Təcili tibbi yardım çağırılsa da M. Abdullayevin həyatını xilas etmək mümkün olmayıb. O da məlum olub ki, Muxtar Abdullayev bir ay əvvəl, fevralın 9-da evlənibmiş. O, rayonun Xuluflu kəndindən olan vətən müharibəsi şəhidi Şamxal Əjdərlinin bacısı ilə ailə həyatı qurubmuş. Yaxınlarının bildirdiyinə görə, Muxtarın ürəyində problemin olması əvvəldən məlum imiş və həkimlər ona ailə həyatı qurmağı tövsiyə etməyib.